Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında Qayıdış Könülləri proqramının Zəngilan Könülləri qrupu ilk dəfə olaraq ərazidə fəaliyyətə başlayıb. Bu münasibətlə Ağalı kəndində təqdimat keçirilib. Təqdimat çərçivəsində könüllərə kənd haqqında geniş məlumat verilib. Daha sonra könüllər Ağalı ilə əyani şəkildə tanış olub, kənd məktəbinə baş çəkiblər.